işine gəlmək. Su darasının rəisi gəldi bura ki. Sizə su veriləcək. Getdi bir maşın, maşın getdi şofür söndürdü. Hanı bu bir nəqədiyə ayrılan pul? Hanı cənab prezidentimiz ayrılıb bu bir nəqədiyə bu qədər pul? Niyə biz pul? 20 ildir su çəkilmir, gedirik deyirik biz su çəkdik ki 15 ildə gözləyir. Şəhər adamam suyum yoxdur. Kanalizasiyamız yoxdur. Yolumuz yoxdur. Bizim tərəfə baxmırlar bunlar. Baxmırlar. Bir yana bu qırağa baxın. Xanım su yoxdur. Çəkin, çəkin, aparın göstərin. Bizi saat 12-dən başımıza alladılar. Vermirlər su deyirlər. Deyirlər sabah karantin olacaq. Sabah mənim iki uşaqlarımı evdə, anamın da ayağı şikəsdi. Qoymuşam evdə, qalıb evdə. Suyumuz yoxdur bacı. Biz neçə illərdir su əziyyətindəyik. Buradan bak, buradan tutmuş baba evləri görsüz hamısını. Bak buradan, bak buradan, buradan tutmuş baba elə kuruq gedəyin. Bak buradan, bak belə, o qapıdan bu tərəfə, bak su yoxdur. 20. Bak yol yoxdur. Nə yol var? Biz demirik ki yol, indi yol da istəyirik, kanalizasiya da istəyirik, su da istəyirik. Daha önce bəsini, bura kimi daha, ucu 20 ildir. Nə su var, nə bak, bu daşları biz salal pulumuzla tökmüşük bura. Bak. Heç kim, heç kim maraqlanmıyor. Hacı Madərdə deputat seçilib, nə bir gəlib maraqlanıb, nə də bir şey eləyib.